Biz Azərbaycan deyəndə onun sərvətini, onun gözəl təbiətini nəzərdə tuturuq. Lakin bütün bunlarla yanaşı, Respublikanın ən başlıca sərvəti əsrlərdən bu torpaqda yaşayan, öz taleyini, öz həyatını bu torpağa bağlayan, müxtəlif millətlərdən olan müxtəlif dinlərə etiqad edən adamlardır. Ölkə nə qədər çox xalqı birləşdirsə, bir o qədər də zəngin olar. Azərbaycan dilində belə bir ifadə var. Beş parmağın beşi də bir olmaz. Amma anatomiyanın yazılmamış qanunu və vücudun belə bir halı var ki, beş parmağın beşi də bir ola bilir. Bu halın adı yumruqdur. Yumruq olmaq lazım gələndə, bütün barmaqlar bir-biri boyda olmağa borclu ulaşır. Azərbaycan apardığı 44 günlük vətən müharibəsi tək yumruq. Tək bir yumruq. Alo. Salam, Şamil Abdurrahimov. Bəli. Zəhmət olmasa saat 3-də Qusar rayon səfərbərlik şöbəsinə yaxınlaşardınız. Oldu, baş üstə. Mama, fuparaya, fuparatxana qancdı. Çırat mən bala, hep on qazet, on çırat çına. O qardaya da, sınmı kola bir dəş bəmi. Çok, bətək. Çok ara o bətək. Vəsə. Hey Allah. Həh, necə idi? Gel bir dənə də oynayaq. Sağ salamat qayıt, nə qədər hissə oynayaq? Heç nə, inşallah. Cumuz öz bəət bu dağdan sonra, şiqzə xüdür bəni. Luheinu le shalom, vete zdeinu le shalom, vete druheinu le shalom, vete zmiheinu le shalom, vete gieinu limchos, hesfeinu lichaimu, vesim uchav le shalom. Amen. Raman, tam sağ. Bala, sağ salamat, buharcuk vakam, kambay, buharcuğum va koreşen. Naratma bakalım, bitim şahat bakalım. Bir sınıf olmuş mu aşağı? Kırgımış ha oldum mu? Her bileti rahatın. Ola atın, ha ha. Xubara, soğu salaməti, xuda doğru türə bala. Sağ salamətim, ama. Не переживай. Скоро все закончится, я вернусь. Хорошо. Мне пора. Я буду скучать. Gamaca biçimdik, amtan saçmışı qalaq kimi. Vətən bir yumruq misalındadır. Bu yumruğu möhkəmləndirən, əsalətli eləyən bu vətənin içində bir-biri ilə qardaş olan millətlərdir. Nə vətən bir barmağından keçər, nə də bu millətlərdən biri vətənindən. Dilimiz, dinimiz fərqli olsa da, hamımızın vətəni birdir. Biz hamımız böyük Azərbaycanıq. Əsgər, o can əmanəti, o dəmanəti. Əsgər, vətən əmanəti, yurd əmanəti. Əsgər, ocaq əmanəti, od əmanəti. Torpaq üçün başından keçirsən, amma torpağı ayağınla hiss edirsən. İzah olunmaz hissdir. Heç ayaqlarınızla nəbz tutmusunuz? Sizə heç elə gəlməyib ki, torpaq üzərində addımladıqca ayağın altı dirilir. Millət üçün ləzgiyəm. Xəyər yoxdur ləzgi, azərbaycanlı, talış, avar. Biz bir olmuşuq həmişə. Həm bir olduğuna görə bir yumruq olmuşuq. Bir yumruq olduğuna görə də düşməndi gördü, hər kəsi gördü. Biz nəyə qadiriksə. Amid uşaq ikən körpəlikdən bu sənətini çox sevirdi. Amidin 5 yaşı vardı. Televiziyada film gedirdi Həzi Aslanov haqqında. Orada Mehmandarov Həzidən soruşur ki, nə olacaqsan? Həzi deyir ki, mən general olacağım. Elə bil o söz Amidin beyninə həkk olmuşdu. Soruşurdun Amid, nə olacaqsan? Deyirdi general olacağım. Amid orta məktəbi də çox yüksək fərqlənməklə oxudu, qutardı.
Mən ona çox təkid qaldım ki, başqa məktəblərə gedirsən. O, hərbi məktəbini seçdi. Heydər Əliyev adına Ali Akademiyanı bitirdi. Sonra oradan da döyüş bölgəsinə işə getdi. Amid, deməli, iki tankın vururlar. Bir neçə kəndi alandan sonra Rüzgar kəndi var orada. Həmin istiqamətdə o görür ki, iki tankın vurdular, uşaqları şeydən çıxarda bilmirlər. Amid öz tankını sürür, 40 dəqiqə təkcə öz tankı, tək ekipajı ilə bərabər orada 39 nəriyyədi olur. Onları hamısını vurur, həmin Toskanı susturmaqdan ötəririk. Nəriyyədləri qutarandan sinəriyyədi qutarır, oradan geri qayıtsın, qayıdan momentdə onu vurmuşdular. İki dənə ona şey vurmuş, mərmi vurmuşlar onun tankına. Orada şəhid oldu. Amid məsəlçün deyirdi ki, bizdə həmişə bir neçə xalqın nümayəndələri var, bizdə bir yerdə işləyirik. Biz üçün hər birimiz eyni adam, biz hərbiçiləriq, eyni bir adamlarıq. Bizim bir amalımız var, bir fikrimiz var, o da ki, erməniləri öz torpaqlarımızdan çıxardaq. Vətən müharibəsi vətən torpağı üzərində atılan bütün addımları eyniləşdirir. Ən adi gəzintiləri bir an içində orta statistik tərzə, nizami yürüşə çevirir. Yəni bütün vətəndaşların, körpənin ilk addımından tutmuş, qoz qocaların son addımına dək vətən torpağında atılan bütün addımların orta statistik halı hərbi addımlamaqdır. Özü istəyib sənə deyil, biz öyle heç ona bir... Qarşı çıxmamışıq, özü istəyib, özü seçib. Ailəsini, vətəni, işini çox sevən uşaq idi. Bizə heç sir verməzdi. Azərbaycanı sevən uşaq idi, amma bizə heç sir verməzdi. Öz işindən bizə heç sir verməzdi. Yəni biz analar, şəhid analar başımızı dik tutmalıyıq. Mən oğlumla fəxr eləyirəm. Oğlumla fəxr eləyirəm, zarımla fəxr eləyirəm. O həmişə mənim ürəyimdə olar. Ürəyimdə də yaşayır, yaşayacaq da. Necə var, elə də yaşayar. Biz onların yerinə addımlayırıq. Biz onların yerinə nəfəs alırıq. Biz onların yerinə yaşayırıq. Addımlarımızı, nəfəsimizi, canımızı onların ayağından, ağciyərlərindən, ruhlarından alırıq. Hələ kimsəyə açmadıqları ürəklərini gülləyə açanda, qəlblərinin döyüntülərini bizim könüllərimizə əmanət edib getdilər. Getdilər ki, torpağın altına çiyin versinlər və torpağımız o çiyinlər üstündə dayansın. Azərbaycan öz taleyinin ən böyük və ən həlledici davasında qələbə qazandı. Mərmilərimiz, güllələrimiz, tanklarımız, toplarımız, raketlərimiz Ali Başkomandanın dəmir yumruğunun ərindisi idi. Bu qələbə ona görə qazanıldı ki, onun altına milyonlarla qol çəkilmişdi. Bu qolların başlanğıcında vahid yumruqla eyni səmtə milyonlarla yumruq dikəlmişdi. Ermənistan tək millətçiliyinin qarşısına Azərbaycan çox millətçiliyi çıxmışdı. Azərbaycanda vətəni bir yox, bir neçə xalq qoruyurdu. Onlar davaya belə yollanmışdılar. Azərbaycan həm də onların müqəddəs ocağıdır. Bu ocağa asi olanların, qiyam edənlərin qarşısında türkü də, talışı da, ləzgisi də, avarı da, gürcüsü də, ingiloyu da, udisi də, rusu da, yəhudisi də bir yumruq kimi, tək azərbaycanlı kimi dayandı. Bu yumruq elə belə yumruq deyil. Bu dəmir yumruqdur. Bu dəmir yumruqla düşmənin başını əzirik. Və əzəcəyik. Və eyni zamanda bu yumruq birliyimizin rəmzidir. Bax, bugün Azərbaycan xalqı bu yumruq kimi birləşir. Və həmişə belə olacaq. Bu birlik əbədi olacaq. Bu birlik bizə gələcəkdə də bütün vəzifələri icra etmək üçün imkan yaradacaq. Ermənistanın 10 illər boyu apardığı siyasət iflasa uğradı. Onlar Azərbaycanda yaşayan xalqlarda yanıldılar. Onlar bu xalqlara, bizim doğma xalqlarımıza müraciət edir, ermənilərlə müharibədə iştirak etməməyə çağırırdılar. Sizi əsir götürməyəcəyik, öz evinizə gəlirsiniz deyə uşaq başı aldadırdılar.
Amma qarşılarındakı başlar vətənə qurban getməyə amadə başları idi. O başlar şəhadətin an yerinə çevriləcəkdi. Mən indi bu teleqüllə fonunda təsadüfən dayanmamışam. Bu teleqüllə uzun illər erməni separatçılarının Azərbaycan içinə rəxnə salmaq məqsədi ilə istifadə elədiyi təbliğat vasitələrindən biri idi. Ermənilər İrəvanda Azərbaycan Respublikasında yaşayan milli azlaqları yoldan çıxarmaqdan ötürü apardıqları kampaniyada retransliator kimi bax bu güllədən istifadə edirdilər. Bu güllə vasitəsilə talışlara, ləzgilərə, ingiloylara, avarlara, ruslara hər birini ayrılıqda və birlikdə müraciət edirdilər ki, siz Azərbaycana qarşı vuruşun, siz Azərbaycan dövlətinə qarşı vuruşun və Azərbaycan Respublikasının Silahlı Qüvvələrinin Müzəffər Ali Başkomandanı İlham Əliyevin dediyi sözlərlə desək, dəmir yumruq bu ideyanın daşıcılarının başını indi, belini sındırdı. Və bu dəmir yumruğun içərisində bütün bayaq adlarını sadaladığımız milli zənginliklər var idi. Bu düşmənin torpağımızdan qovulmasına səbəb bizim ordumuzun birliyi, xalqımızın birliyi nəticəsində baş vermişdir. Xalqımızın birliyi olmasaydı, xalqla ordu bir yerdə olmasaydı, Ali Başkomandanın ətrafında birləşməsəydi, biz bu qələbəni qazana bilməzdik. Ermənilərin müharibədən xeyli əvvəl başladıqları zəif bənd ovunda torları, qarmaqları, tələləri boş qaldı. Ermənistanın təbliğat müharibəsində bel bağladığı niyyət puç oldu. Ona görə ki, vətən elə talış dilində də vətəndir. Ona görə ki, davı elə ləzgi dilində də davadır. Ona görə ki, Azərbaycanda yaşayan xalqların hər biri həlak olmuş övladına şəhid deyir. Rus da, Yahudi də, Udi də. Şəhid sözünün tərcüməsi yoxdur. Tək mənim qardaşım deyil, qardaşımın timsalında 2773 dənə şəhidimiz var bizim. Hərəsi bir ananın nə tərbiyə övladı, hərəsi bir ailənin balasıdır. Və fərqi yoxdur. Talış olsun, Ləzgi olsun, Tatar olsun, Avar olsun, hamısı birlik göstərərək Azərbaycanın 20% işğalda olan torpaqlarını götürdülər. Allah rəhmət eləsin bütün şəhidlərimizə, qazilərimiz də var. Allah can sağlığı versin. Universiteti bitirəndən sonra əqiqi hərbi xidmətə yollandı. Ağdam rayonunun Qaradağlı kəndində xidmət eləyirdi. Müharibə başlayandan həmişə ön xətti olub döyüşlərdi. Oktyabrın 6-sı onun son döyüşü olub. Nə qədər ağır olsa da yenə bir tərəfdən sevinirəm ki, balam torpaqlarımızın azad olması uğrunda şəhid olub. İşğaldan azad edilmiş hər bir qarış torpaq dəmir yumruqdan açılan ovucla ölçülürdü. Azad edilmiş hər küçədə, hər evin barısında, daşında, divarında Azərbaycanın az saylı, amma çox qüvvəli xalqlarının izləri boyda bir qələbə avtoqrafı var. Qardaşım Füzuli rayon uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Axırıncı dəfə bizi ilə danışanda ayın 6-sı idi. Dedi, ana, baca, yəni mən yaxşıyam, məndən arxayın ola bilərsiniz, burada yaxşı baxırlar. Yəni, hər şey yaxşı olacaq. Biz də belə fəxr eləyirdik ki, dövlətimiz baxır, prezidentimiz sağ olsun baxır. Ayın 9-u da Füzuli rayon uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Bunu hamı bilir, hamı da deyir. Mən fəxr eləyirəm ki, mənim qardaşım vətən uğrunda şəhid olub. Döyüşə girmişik, birinci Kəlbəcər istiqamətə getdik. Kəlbəcər istiqamətdə çıxandan sonra Ağdərə, Ağuçur istiqamətində getdik. Ağdərədə elə ki, orada yaralandım. Ayın oktyabrın 5-i elə bir ki, yaralandım orada. Texnika Kamazdan elə bir qalxanda Kamazı pusquya saldılar, orada yaralandı. Fərqi yoxdur, məsəl üçün, indi İngil oyuldu, Avar oldu, Ləzgi oldu, məsəl üçün, orada hamı qardaş kimi idi, hamı özlə bil, orada qisas almaq üçün, döyüşə girib, hamı canla başına dalaşırdı. Məsəl üçün, hamı, indi mənə bu
qonşu kəndimiz var, Kortala kəndi. Böyrümdə oğlan var idi. Deyirdim, girək qardaşının qisasını alaq orada. Onun qardaşı 93-də şəhid olmuşdu. Yani deyirdik, qardaşının qisası alaq. Allah şükür, qisas da alındı. Şəhidlərə də Allah rəhmət eləsin, gəni. Cənab Prezident Ali Başkomandan İlham Əliyevin ətrafında hər zaman biz döyüşə getməyə, hər zaman güclü olmağa, Azərbaycan torpaqlarımızı qorumağa hər zaman məsəl üçün razıyıq, canımızı da qurban verməyə razıyıq. Bu müharibə təkcə bir vətənin müharibəsi olmadı. Bu bir xalqın davası deyil, Azərbaycanı qorumağa qalxan bir neçə bizim doğma xalqlarımızın mücadiləsi idi. Vətənimizin başını üstünə almış təhlükədə Talış da, Ləzgi də, Rus da, Malakan da, Yahudi də özü silaha, Sursata dönmüşdü. Жители нашего села, как граждане Азербайджана, не остались в стороне. Наши молодые ребята с нашего села принимали непосредственное участие в боевых действиях, в боевых событиях по освобождению данных захваченных территорий. Добросовестно, честно исполнили свой долг. Среди наших людей, которые принимали участие именно с территории с деревни села Ивановки, получили 25 медалей и наград за участие в боевых действиях и сражениях. Мы всегда жили и живем одной единой семьей, национальной семьей. Все проблемы государства – это наши проблемы, мы граждане этой страны. Мы не в стороне от государства. Все проблемы, которые от нас зависят, вносим достойный вклад по силе и возможности. Bu zəfər qələbəsi bizə bir daha xalqımızın necə bir olduğunu göstərdi. Çünki izləyirdik bütün müharibənin gedişatını. Yəni Astaradan tək buradan deyil, Lənkəran olsun, Masallı olsun, başqa bölgələrimiz olsun. Yəni Zaqatalıdan tutmuş Qusarına, Qubasına qədər. Talış, Ləzgi, Avar, tutaq ki deyək Türk heç bir fərqi yoxdur. Biz hamımız cənab prezidentin ətrafında möhkəm birləşmişdik. Xalq öz birliyini artıq göstərdi. Həm öz vətəninə, həm öz ölkəsinə, həm öz prezidentinə. Bundan sonra da əminəm ki, bu belə də davam eləyəcəkdir. Onları 10 illiklər boyu itirdiklərinin böyük intiqam hissi birləşdirmişdi. Şuşa, Laçın, Kəlbəcər, Ağdam, Füzuli, Zəngilan, Cəbrayıl, Qubadlı, Hadrutu. Onlar Lənkəranda, Qusarda, Qəbələdə, Bakıda, Şəkidə, Yardımlıda hiss etmişdilər. Ordudan təxris olunandan sonra belə də işlər aparırdı. Sonrakı dövrlərdə istənilən işlərin yerdə də həmişə vətən sevgisi, vətənə məhəbbəti onda hiss olunurdu. Vətənpərvərlik hissləri, vətənpərvərlik duyğuları mən bu salda həmişə hiss edirdim. Və belə bir ağır gündə də vətənin qorumağa getmək üçün mən heç bir vəclə də heç Vüsalı saxlamaq fikrində yox idi və Vüsal özü də bu halda heç qala da bilməzdi. Məhz bir baş leytenant, ehtiyatlı olan baş leytenant kimi 21 sentyabr tarixində demək Vüsal ilk olaraq çağırışa demək getdi təlimlərə. Mən onun əvvəlcədən sözün düzü bilirdim ki, o özü könüllü olaraq yazılmışdı. Və onu hardan bildim? Çox maraqlı bir məqamdır. Mən elə bilirəm ki, hamımız üçün bir maraqlılar. Günlərin bir günündə hələ müharibə söhbəti getməmiş. Sözsüz ki, avqust məsələləri, iyul-avqust müharibələri, daha doğrusu o gərginlikləri baş vermişdi və generalımız Polad Həşimovun faciəvi ölümündən sonra da günlərin bir günündə evə gəldi və televiziyanın qarşısında elə möhtərəm prezidentimiz çıxış eləyəndə birdən əlin alına saldı və dedi ki, cənab Ali Başkomandan baş leytenant Vüsal Kazımov əmrinizə müntəzirdir. Bizim üçün qəribə gəldi, görəsən nə məsələdir. Dedi ki, atabəs, mən bugün yazdım və qeydiyyatdan keçdim səfərbərli hərəkətinə çağırış. Dedim, sənin öz şəxsi fikrindir. Hər halda mən hörmətlə yanaşıram. Onlar işğal altında dağıntılaşan, xarabalaşan yerlərin ağrısını vətənin bu başında bütün hüceyrələrində hiss etmişdilər. Bu Slaviyan Xristiyan Azərbaycanlımız bu kilsəni erməni faşizmindən təmizləməklə minbərinə ermənilərin donuz buraxdığı məscidin dahayfını almışdı. Biz bugün fərq edə bilərik ki, biz bu kilsəni erməni faşistlərindən azad edə bildik. Bizim qələbəmiz səbəbi ondan ibarətdir ki, biz bütün xalqlar, bütün Azərbaycanda yaşayan xalqların nümayəndə bir
birleşer, bir yumruk kimi birleşerek bütün işgaldan olan, işgalda olan torpaqlarımızı Ermeni kuldurlarından azad etmiş. Karabağ et Azerbaycan. Мы гордимся тем, что мы смогли выполнить долг перед нашей родиной. İsa bulağı fonunda danışan Udi Azerbaycanlımız, Hristiyan Azerbaycanlımız isə müsahibə verənə dək elə bilirdi ki, bu bulaq İsa Peyğəmbərin adını daşıyır. Amma nə ziyanı var ki? Qoy elə bilsin, bir Hristiyan üçün bulaq İsa, bulud İsa, səma İsa da ola bilərdi. Tək məram müqəddəs vətən olsun. Milliyyətim Udindir, hal-hazırda hərbi xidmətdəyəm. Cəbrail Xocavənd Füzuli və Şuşa uğrunda gedən döyüşlərdə iştirak eləmişəm. Mən bir Udin kimi, Xristiyan kimi bu qələbəni doğma xalqıma, doğma vətənimə və doğma yurduma həsr eləyirəm. Bu müharibə bizim Azərbaycanlı adımızın, daşıdığımız başqa milli mənsubiyyət adlarından daha böyük və daha geniş olduğunu izah etdi. Qəribədir. İzahı yaradanın özü qədər dərk olunmaz mətləbdir. Sən bir anın içində ananı, atanı, ən doğmalarını, ən əzizlərini torpağa dəyişirsən. Əbədiyyətinə, ən əzəmətli bayrama hazırlaşdığın kimi hazırlaşır, içinə dünyanın ən mübarək libasını, şəhadət donunu biçirsən. Ulaq Akimovun ölümündən sonra demək olar ki, bütün gənclərdə müharibəyə həvas olunur. Vətən azad olunması olunda, döyüş ruhunda, döyüş olarının hamısında həvas olunur. İlk dəfə mən özümü könüllü olaraq, mən özüm hərbiçi olmuşam. Mən getdim, özümü qeydiyyatdan keçirdim. Ondan sonra ikinci oğlum 25 yaşında sərhəd xidmətlərində xidmət edib. O da getdi, könüllü özünü yazdırdı. Üçün bu ikinci oğlumu Tərlan, 20 yaşında təzə gəlmişdi xidmətdən, bir il vardı xidmətdən gəlmişdi. Və o da getdi, könüllü özünü yazdırdı. Ondan sonra ona çağırış geldi, o çıxdı, getdi. Ayın 2009-da yollandı. Füzuli, Cəbrayıl, Hadrut ordu döyüşlərdə iştirak elədi. Azərbaycanda həmin dövrdə demək olar ki, bütün gənclər birləşmişdi, bütün xalq birləşmişdi. Ali baş komandanın ətrafında onun tək kəlməsi ilə ki, xalqdan müraciət elədi. Demək olar ki, xalq hamısı onun arxasında idi, indi də onun arxasındadır. Yəni, onun bir kəlməsinə bütün xalq ayağa qalxdı. Biz o günlər ərazinin vətənə, əhalinin xalqa necə çevrildiyini öz gözlərimizlə görürdük. Və bu sadəcə emosional fakt deyildi. Bu, poetik duyumu az çox olan bir alababat publisistin tamaşaçıda duyğu və hiss yaratmaq üçün əl attığı üsul da deyil. Bu, bir başqa mübarizənin nəticəsidir. İki ölkənin gözə görünməyən, gizli, məxfi savaşçıların nəticəsi. Azərbaycanda həm də Ermənistanın xüsusi xidməti orqanları uduzdu. Onlar elə bilirdilər ki, 1993-cü ilin yayında şimalda və cənubda qazdığı quyulardan bu dəfə də qazacaqlar. O zaman hakimiyyətin apardığı siyasət Qarabağ müharibəsini xalqı parçalamaq səbəbinə çevirmişdi. Bu dəfə Azərbaycan dövləti Qarabağ müharibəsini xalqı birləşdirmək səbəbinə çevirə bildi. Ermənilər bu dəfə nəhəng dəmir yumruğun bir barmağını belə geri qanıra bilmədilər. Bir virgül qədər əyilmədik, bir yeni sətir qədər enmədik. Ona görə ki, xalq tam yenilənmiş, güclənmiş, milli birlik nümunəsinə çevrilmişdi. Qarabağ Azərbaycandır! Milli birlik türkün, talışın, ləzginin, rusun, yahudinin, kürdün, udinin və başqalarının yeni adına dönmüşdü. Hamının bir lideri var idi. Hamı ona baxıb qələbəyə, yüksəkliyə, ucalığa yollanırdı. Azərbaycanda müxtəlif xalqların nümayəndələri əsrlər boyu yaşayır, bir ailə kimi yaşayır və Azərbaycanda heç vaxt dini, milli zəmində hər hansı bir qarşı durma olmamışdır, anlaşılmazlıq olmamışdır. Və ikinci Qarabağ müharibəsi bunu bir də göstərdi. Yəni, bütün xalqların nümayəndələri bir bayraq altında bir yumruq kimi birləşdi və bu qələbədə
Azərbaycanda yaşayan hər bir xalqın öz qiymətli və dəyərli payı var. Bu mənim həyatımda baxdığım ən şəffaf güzgüdür bəlkə. Mərmərin rəngi qara olsa da, burada dünyanın ən ağ üzlü insanlarından biri uyuyur. Və mənə elə gəlir ki, Azərbaycanın hər bir vətəndaşı bundan sonra heç olmasa ömründə bir neçə dəfə gəlib, belə güzgünün qabağında dayanıb, necə ləyaqətlə yaşamaq, ləyaqətlə şəhid olmaq dərsi keçməlidir. Şəhidlər xiyabanı hər bir yaşayış məntəqəsində torpağa əkilmiş kiçik vətən şitilləridir. Onlar yer altına kök ataraq, günlərin bir günü öz ata, baba, ana, nənə vətənlərinin yerində tam bərqərar olacaqlar. Yadınızdadır bu kiçik məzar, Aysunun dəfn olunduğu müqəddəs mətfən. Vətən yalnız anadan ibarət deyil və yaxud yalnız ana vətən demək olmaz. Elə məqamlar, elə hallar yaranır ki, biz onda ana vətən yox, məhz bala vətən deməliyik, övlad vətən deməliyik. Bax, Aysun İskəndərovanın bu məzarı məndən ötürü bala vətəndir. Bizim hər birimizi onu qorumağa məhkum eləyən. Bu anda vətən bizim övladımıza çevrilir. Bax, bu şəhid məzarları ilə o məzar arasında yeraltı bağ var. Qara bağ. Xalqımızın birliyi, birgəliyi, Aysunun və onun kimi neçə-neçə gələcəyin yarıda kəsilməsinin qisasını aldı. 30 ildir ki, axan qanı yerdə qoymadı. Xocalıda da güllənin yandırdığı, şaxtanın dondurduğu körpələrin, dinc insanların, anaların, ataların, babaların qisası alındı. Həm birinci, həm ikinci Qarabağ savaşının nöqtəsi oldu bu. Şəhidlər xiyabanının bu cərgəsinə qovşaq kimi də baxmaq olar. Zaman qovşağı. Birinci Qarabağ savaşında həlak olanlarla, ikinci Qarabağ savaşında həlak olanların birləşdiyi məqam. Burada tarix də qovuşur. Azərbaycanın ərazi bütövlüyü uğrunda həlak olmuş qardaşlarımız burada birləşiblər. Bir, qələbə xətti ətrafında. Allah şəhidlərimizə rəhmət eləsin. 1992-ci ilin 8 may Şuşasının, 2 aprel Kəlbəcərinin gözdağını İlham Əliyevin biləyindən başlanan əzəmətli ümum xalq yumruğu vurub uçurdu. İkinci Qarabağ savaşı Gəncəyə, Tərtərə, Bərdəyə, dinc insanların, körpə balaların yuxudaykən əcəlinə doğru uçan qadağan olunmuş raketlərin yerində bugün qalib şəhid ruhları pərvaz eləyir. Bugün biz Qarabağda qələbə qazanmışıq söyləyəndə, həm də qələbədə Qarabağı qazanmışıq deyə düşünməməliyik. Biz özümüzü də bərpa etmişik. Mənəviyyatımızdan kəsilən hissləri yerinə qaytarıb qoymuşuq. Döyüş əsasında Azərbaycan asxalq nümayəndələri Ləzgi, Avar, Talış fərq yoxdur. Hansı bölgədən, hansı etnik qrupan olmasına baxmayaraq, hamı cəm şəkildə bir nəfər kimi daima düşməni bir yumruq şəkildə düşməni zərbə vuraraq ancaq döyüş tapşırını böyük müvəqqətində yerinə yetirirdi. Mən millətçə talışam. Azərbaycan silahlı qüvvələrində xidmət etməklə qürur duyuram və düşmənin hər an təxribatının qarşısını almaq üçün zabit gizim əsgərlərimizlə istənilən zamanda, istənilən vaxtda verilən tapşırıqı layiqini yerinə yetirməyə daima hazırıq. Mən millətçə avaram. Avar xalqın bir nümayəndəsi olaraq bu döyüşlərdə mənim də qatqım olduğum üçün çox böyük qürur hissi duyuram. Fəxr eləyirəm ki, bu döyüşlərdə bizim də qatqımız oldu. Mən bu yerimə çatmağımda əməyi olan bütün şəxslərə, komandirlərimə öz dərin minnətdarlığımı bildirirəm. Həmişə istəmişəm ki, onlar kimi igid, insanlı, cəsur, qorxmaz, mərd olun. Onlar mənim idealım olurlar. İnşallah bundan sonra da vətənimə, xalqıma, millətimə layiqli vətəndaş şəxsiyyət olmağım üçün əlimdən gələni əsirgəməyəcəm. Bəli, Azərbaycanın dostu dostum, düşməni isə düşmənimdir. Bir ləzgi olaraq Azərbaycan xalqına, Azərbaycan milləti kimi, Azərbaycan vətəndaşları kimi 27 sentyabrda başlanan vətən müharibəsində iştirak eləmişəm. Füzuli Cəbrayıl Qubadlı Laçın istiqamətində döyüşlərdə iştirak etmişəm. Və mən fəxr edirəm ki, mən bu bizim Azərbaycan millətimizin birliyi, Azərbaycan bütün xalqların birliyi və bu bizə bir qələbə qazandırdı. Bizim hamımızın bir məqsədi var idi ki, Qarabağı işğaldan azad eləyək və biz bu məqsədimizə çatdıq. Başda Ali Başkomandanımız İlham Əliyev olmaqla biz hamımız, bütün Azərbaycan ordusu öz məqsədinə çatdı və bu bizim üçün çox sevindirici bir haldır.
Bu qələbəni hər birimizin dilinə tərcüm etməliyik. Bir səsdən, bir sözdən anlaya biləcəyimiz bir dilə. Biz anlamalı və anlatmalıyıq ki, bu qələbə övladlarımıza fən kimi tədris edilməlidir. Biz Kamal atestatının formal vəsiqələrindən danışmırıq burada. Azərbaycanın yeni vətəndaşının Kamal atestatı bu məzarlardır. Şəhid, mübarək şəhid məzarları. Hər biri pagona oxşayan şəhid məzarları. Onların çatdığı şəhadət bizim övladlarımızın çatmalı olduğu kamaldır. Biz anlamalıyıq ki, qələbə təkcə Azərbaycan bayrağının işğaldan azad edilmiş ucalıqlarda dalğalanması deyil. Qələbənin bir mənzərəsi də Ermənistanın küçələrində bugün baş verənlərdir. Dövlətin keçirdiyi insultdur, iflicdir. Biz anlamalıyıq ki, ermənilər öz küçə və meydanlarında möhtəşəm qələbəmizin o biri üzünü nümayiş etdirirlər. Biz isə qürurumuzun ən yüksək nöqtəsindən öz keçmişimizə və gələcəyimizə baxırıq. Azərbaycan və xalqının tam hüquqlu üzvü kimi dövlətimizin bir zərrəsi tək. Azərbaycan ərazi bütövünün bərpa olunmasında yəhudilərin də misilsiz rolu var. Biz 1-ci Qarabağ savaşından milli qəhrəman Albert Agarunovu yaxşı xatırlayırıq. 2-ci Qarabağ savaşında da yəhudilər öz sözlərini dedilər. Yahudilər Azərbaycanın müxtəlif yaşayış məntəqələrində, kənd və rayonlarında yaşayırlar. Fonunda dayandığım bu ərazi isə elə belə adlanır. Qırmızı qəsəbə, yahudilərin kompakt yaşadığı ərazi. Və mən şəxsən Azərbaycanın bayrağında bu qırmızı qəsəbənin bir rəngini qürurla müşahidə edirəm. Yahudi Albert Agarunovun ruhdaşları Azərbaycan uğrunda candan səngər qurmuşdular. Mən Yahudi əsrli əskər Daniel Zarbaylov Azərbaycan Respublikası ərazi bütövlüyü uğrunda döyüşməkdən qürur duyuram. Azərbaycan bizim evimizdir, vətənimizdir. Vətənimiz uğrunda son damla qanıma kimi döyüşəcəm. Qeyri millət olaraq Azərbaycan dövlətinə və xalqına çox razıyıq. Erməni təcavüzünü qətiyyətlə qınayırıq. Yaşasın Azərbaycan dövləti. Yaşasın şanlı Azərbaycan ordusu. Çalışmışıq ki, həmişə güclü olaq, düşməni əzək, düşmən səngərlərini sıxışdırıb çıxardaq və şükür Allaha bunu nail olduq. Biz bir Azərbaycan əskəri kimi bizim torpaqlarımızı düşmənin tapdaq altında olmağından heç vaxt razılaşmamışıq. Elə bir fürsət də bizə yaranıbdır. Yəni, düşməndən bizim torpaqlarımızı azad etməyə. Biz də o fürsətdən yəni, istifadə etdik. Düşmənin tapdaq altından olan torpaqlarımızı İşğaldan azad etdik. Düşmənə diz çöktürdük. Bizim birliyimizin sayəsində onların başını əzə bildik. Yəni, bizim çox sayda həqiqətən Azərbaycanın iyi döyüşçüləri var, mərd döyüşçüləri var hər milliyyətdə. Yəni, fərqi yoxdur bizə. Azəri, İngiloy, Avar, Caxur, hamımız biri, qardaşıq. Yəni, bu bizim dövlətimizdir. Biz də bu dövləti qorumağa, bu dövlət uğrunda canımızdan, qanımızdan keçməyə biz də hazırıq. Bizim də borcumuzdur. Bütün millət, Azərbaycan xalqı bir yumruq altında, bir yumruq kimi birləşdi. Hamı bir bayrağın altında toplaşdı. Bəli, mən müəyyən vaxt, mən haradasa 2011-ci ildən əynimə forma geyinirəm. Yəni, ümumiyyətlə, orada yox idi. Sən başqa xalqın nümayəndəsisən, sən Bakılısan, sən Lənkəranlısan və yaxud sən Astaralısan, sən Talışsan, Ləzgisən. Ümumiyyətlə, Talış, Ləzgi, Tat, Avar, bunun Bakılısı, Sumqayıtlısı orada fərqi yoxdur. Orada hamı bir qardaş kimi birləşmişdi. Orada böyük ruh yüksəliyi vardı. Bizim silahımız olmasaydı, belə dişimizdən, dırnağımızdan o torpağı alacaqdıq. Biz görürdük, bütün millət ayağa qalxmışdı. Hamı orduya, qoşunlara getmək istəyirdi. Fərqi yoxdur. Bütün Azərbaycan hər yerdən dəstək gəlirdi bizə. Ərazi bütövlüyümüz mütləq bərpa olunacaqdı. Ona görə ki, İlham Əliyev xalqın mənəvi bütövlüyünü təmin etmişdi. Azərbaycan mütləq qələbə qazanmalı idi. Ona görə ki, İlham Əliyev bu xalqın qələbələr qazanmaq vərdişlərini oyatmışdı. Bu xalq idman meydanlarında, bilik yarışlarında, siyasi platformalarda qələbələr qazanmaqla məğlubiyyətin ayıb bir hiss olduğunu daha yaxşı başa düşürdü.
O qələbələrin müəllifləri içində Azərbaycanda yaşayan hər bir xalqın xidməti var. O qələbə təlimləri, cəbhə qələbəsini, döyüş qələbəsini doğurmalı idi və doğurdu. Ermənilər talışlara müraciət eləyəndə elə başa düşürdülər ki, separat niyyətləri baş tutacaq və mərd qəhrəman talışlar onların provokasiyalarına allanacaq. Və onlar əslində elə o zaman sındılar ki, talış xalqının mərd övladları şəhadəti qəbul elədilər, qəbahəti yox. Oktyabr ayının 27-ci Qırmızı Bazar istiqamətində biz tapşırıq aldıq və orada qruplara bölündük. Yəni, hər bir qrupa addin olaraq tabir komandının özü və hər bir mavini, hər bir qrupa rəhbər kimi seçildi. Və bizim qrup rəhbərdə tabir komandının mavini şəhidimiz Cavadov Cəlil idi. Biz həmin yüksəldiyə irəliyəndə düşmən tərəfindən mühasirəyə salındıq. Pusku elə bil ki, puskuya düşdü, belə deyim. Biz elə bil ki, onlar bizdən bir 50-60 metr öndə və bir 20-30 metrdə yüksəldə yerləşir düşmən. Düşmən biz orada ehtimal eləyirdik. Ola da bilər, olmaya da bilər. Ancaq elə oldu ki, yəni düşmən orada qarşımıza yəni çıxası oldu, belə deyim də. Biz 14 nəfərlik qrupla hardasa bir 50-60 yaxını düşmən səngərdən yəni eyni vaxtda çıxıb bizlə atışmaya başladı. Biz də əvvəlcədən cənab kaptanın bizə başa saldığı kimi öz qrupumuzun daxilində xırda qruplara bölündük. 3-4 nəfərlik və əraziyə belə səpələndik. Və biz açıqlıqda onlar səngərdə biz istər-istəməz bunlarla yəni istədiyimiz kimi döyüşə də bilməsəydik, yəni bizim sığınacağımız heç bir şeyimiz orada olmazdı. Açıqlıq ərazidə qalmışdı. Ancaq düşmənlə yəni var gücümüzlə döyüşməyə başladıq. Burada 14 nəfərlik qrupdan 11 nəfər şəhid oldu. Bir nəfər mən kömək dalınca yollamışdım. Həmin uşaq da yəni düşmən imkan verməmişdi ki, o yüksəklik keçsin o bir süsə. Məndən başqa bir nəfər də Əfqan adına yoldaşım, o da oradan yaralı halda çıxmışdı. Biz Gürcü millət olaraq başqa xalqlarla birlikdə prezidentimin ətrafında birləşməyə hazırıq. Millətçi saxır olsam da Azərbaycanda yaşayan digər az saylı xalqlar kimi öz vətən borcumu yerinə yetirməyə könül olaraq getmişəm və bundan da fəxr duyuram. Sağ olsun Ali Paş komandan İlham Əliyev. Bizə 30 il müddətində həsrət çəkdiyimiz torpaqları azad eləmək üçün böyük bir şans verdi və biz də onun verdiyi bu şansdan layiqincə istifadə elədik və torpaqlarımızı erməni işğalçılarının əlindən azad elədik. Ərazi bütövlüyümüz uğrunda döyüşlər başlayanda özüm könüllü olaraq yazdırdım və həmin bu məqamı çoxdan gözləyirdik. Nəhayət ki, bizə qismət oldu. Mənlə yanaşı, yəni ki, mənim kimi bir çox cavanlar, yəni ki, könüllərin sayı çoxdur. Əsas da bu Mahmudavar kəndindən, yəni başqa rayonlardan. Həmin bu döyüşlər başlandıqdan sonra ərazi bütövlüyümüzü, torpaqlarımızı düşmən tapdağı altında xilas etməyə addımlarında yəni, canla başda iştirak elədik. Bu döyüşdə yəni ki, fərqi yoxdur, hər bir zonadan olsun fərqi yoxdur. Necə döyüşmək lazımdır, hamı öz öhdəsinə düşənini yəni, yerinə yetirdi, canla başla. Azərbaycanın uğrunda qan tökən, bu torpağa can qatan insanlarımız, bu məskənimizin mədfənləşməsi, vətənləşməsi üçün gərəkən hər şeyi etdilər. Dağlıq Qarabağda şəhid olan şimallı oranı şimala, cənublu cənuba, qərbli qərbə, şərqli şərqə çevirdi. Bütün qütblərin bir ruh oxu ətrafında birləşdiyi vətənə çevirdi. İşğaldan azad edilmiş ərazilərimizdə indi yeni Azərbaycan qəlibi, Azərbaycan modeli formalaşır. Biz burada ziyarətə gəldik və bu ziyarətə gəlməklə həm də bütün şəhidləri ziyarət eləmək kimi, mən elə hesab bilirəm ki, ola bilsin bəzilərinə gedə bilmirik, çatdıra bilmirik, amma bura gəldik, elə bil, bütün şəhidlərin ruhunu Allah Tala rəhmət eləsin deyirəm. Мы любим свою родину, любим Азербайджан и готовы сделать всё, даже пожертвовать жизнью, лишь бы Азербайджан был протестующей, большой, нерушимой, суверенной страной, вечной памяти героя. Şəhidlik zirvəsi vətənin ucalığıdır. Ona görə də Allah Teala bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin və biz Azərbaycan xalqı ilə birlikdə həmişə xoş günlərdə sevinmişik, olmasın bəd günlərdə də həmişə bir yerdəyik.
1988-ci ilin topxanası. Bu topxanadan başlamışdı hər şey. Azərbaycanın meydan hərəkatı da, milli azadlıq hərəkatı da. 2020-ci il noyabr ayının 8-də Şuşa işğaldan azad olunanda topxana da işğaldan azad olundu. Və biz milli qürurumuzu, milli namusumuzu həm də ağacların ruhunu geri qaytarmaqla bərpa etmiş olduq. Ağacların əsas vəzifəsi torpağın dibini bərkitmək, onun öz yerində möhkəm qalmasına, rişələri ilə vətənin təkinə bağlanmasına, bir sözlə vətənin dibinə gedib çatmasına nail olmaq, orada öz köklərini çiyinə çevirməkdir. Bu ağacların ermənilər o zaman başını kəsmişdilər, kökünü kəsməyə bacarmamışdılar. O köklərdən yeni zoğlar yarandı, böyüdü və bugün yenidən əkildi. Müzəffər Ali Başkomandan İlham Əliyevin döyüşçüləri bugün Topxana meşəsində növbəti tarixi addım atırlar. Azərbaycan xalqının birliyini əks etdirən bu hərəkət 1988-ci ildə bizim əlimizdən alınan bu meşələrin taleyini, alın yazısını dəyişə biləcək bir hərəkətdir. Onların içərisində Talış da var, Rus da var, Ləzgi də var, Avar da var və adlarını çəkmədiyimiz başqa millətlərin nümayəndələri də var. Və bu döyüşçülər Azərbaycan xalqının obrazlı desək şəkli, dəmir yumruğumuzun şəkli kimi bugün əllərini ovuc olaraq açdılar. Və bu ovucdan yaranacaq yeni meşə, bu meşənin balası, gələcək topxanalarımızın da təbii valideyni olaraq tarixdə qalacaq.